Бүгін Қытайның ғарби қысмы, яғни ғарби диар деп атып алған диярда, яғни Шарқи Түркістанда нұхайты чоң пағаджа үз беріп атыды. Қытай мүстәмілікчілері ұйғырларының зіменіні бесіліп, байлықларыны бұлан талан қылыш, ерлік халықларыны оқуқсыз құлларға айландырыш білелі чекленместін, ұйғырларыны вә башқы ерлік милләтлеріні хән милеттігі осмолосия қылып, Millet süptede dünyadan yoktu etişini məqsəd qılğan halda, yerlik milletlerine qarata dövlət teritoriyizmi və genostlik siyaset yürgüzü atıdı. Biznin milletimiz, Xtay müstəmlikçiləri tərəpidin həm qırılıp, həm osmolasiya qılınıp, millet süptede dünyadan yokulup gitiş, xəvipigi duç kəlməkdə. Mundaq buluşimizdiki tüp səbəb, milli müstəqillikimizdən ayrılıp, Dünyadaki en yavuz düşmen Xtay İmparatoriyası'nın müstəmlikçisi bulup kalğınımızda. Xtay müstəmlikçileri əzəldən Uyğurlar toğruluq ahbaratlı kamal kılış, dünya cemaatçiliğini aldaş siyasetini yürgüzüp geldi. Şunun neticesi de dünya cemaatçiliği Uyğurlarının tarihi, hazırki pacelik təqdiri ve onlarının milli azadlık üçün önümlük yardım berilmeyi vatıdı. Neticede Uyghur milleti dünya cemaatinin yardımından mahrum kılıp, dünyadan tam yok olup gitişke karap yüzlenmekte. Uyghur milletini yok olup gitiş takdirinden kurtuldurup, dünyada mevcut bulup duruş ve milli gülünüşke eriştiriş için fakat bir yol var. O bolsumu bütün milletini uygutup, iştipaklaştırıp, katti köreş kılıp, Uyghurlarının tarihi vatını da azat, Müstakil, demokratik Şarkı Türkistan'ı tikleştin ibaret. Bunun üçün aldı bilen ruhi teyarlık kılışımız lazım. Yani ruhimizni çırmıvalgan nadanlık, biğamlık, ümitsizlik ve onundan keledigan pasivallıkni tügütüp aldı bilen her bir uyğurunun ideyesi de Şarkı Türkistan'ı tikleşimiz. Jürgide onu süyüdigan, emeli herkide de onunla intildigan kılışımız gerek. Kıskısı, xalqımızni milli müstakillik gayesi bilen, onun üçün köreş kıladığan katti irade bilen korallandışımız gerek. Bu, tarih bizden aldığımızı koygan, keşiktürüşki bolmaydığan ciddi vazife. Milletni oyğutuş üçün, onun tarihini oyğat, diyen işken ilahi August. Bir milletnin oyğunışı ve özünü tonışı, şu milletnin öz tarihini Qaysi derecede bilişigi bağlıq. Tarih, bizden ecdatlarımız baştın keçürgen sərgüzəştiler hem aşu sərgüzəştiler arqılıq asıl kılgan təcrübi savaqlar, ilmi hekimetler cuğlanğan qamusdur. Zamanlar ötken seri u sərgüzəştiler untuludu. Bırak şu sərgüzəştiler arqılıq asıl kılıngan təcrübi savaqlar, ilmi hekimetler Tarih ilmi arqılıq evlatlarının ruhiga sınıp, onlarını teximu əqil parasetlik kılıdı. Mənivi kuvvetini ulğaytıdı. Her qandaq millet milli tarihini, vətən tarihini bilişi və onundan iştiharlanış hukukuqa ige. Bu, onlarının təbii hukuki. Öz tarihini pişik biladığan millet, əcdadlarının icabi işlerine varislik kılıdı. Hatalıqıdan ibret alıdı. Ötmüşnin təcrübi savaqlarına tayinib, bugünkü məsələrini durus işələydi.
her qandaq murakkab şəraitdə çıxış yolunu tapa alaydı. Qısqısı, tarix, ilmi ötmüşünü əslətib, kələcəknin yolunu yoğurtub beridigan nurluq məşəl. Demək, xalqımızı oyğutuş, ittifaqlaşdırış üçün onu tarix ilmi bilən qorallandırış havadək zörür bulub qaldı. Müstəmlikçilər üstümüzdə hökmranlıq qılğan 245 yıldan beri izchil halda xalqımızın oğ səviyyəsini yuxarı kötürədigan, milli qorurunu aşırıdigan, inqilavi iradəsini küçəytidigan, ruhi baylığımızı oğurlaş, köydürüş, yoqtutuş bilən şoğullanıb kəldi. Şunun nəticəsində Uyğur milleti özünün tarixini bilməydigan, əcdadlarının şöhrətlik işləri bilən maxtılınanmaydıqan, millətinin qayğısı da jığlayalmaydıqan, milli his tuyğısı aciz, ruhi ölük, qəlbi əma bir millətkə aylınıb qaldı. Muşundaq bir millətini uyğutub, anlıq, iradilik, körəşcan millətkə aylandırış onay iş əməz. Muşundaq bolsumu biz bu vəzipini orundişimiz kerek. Bu, bugünkü inqilabçılarının baş tartıp bulanmaydıgan burçi. Bugünkü kündə Uyğurlar şanlıq tarixi burmılınıvatqan, mədəni mirasları talan taraş qılınıvatqan bir millət. Xitay tarixçiləri və Xitay pərəs müəllimlər Uyğurunun tarixini Xitay imperatorusunun mədəniyyətiga layaqatlaşdırıb yazdı. Bəzi Rus tarixçiləri və Rus pərəs müəlliflər Rusiya imperiyasının paydısıqı layıqlaşdırıb yizib kilişdi. Muşunda qılıb, azırgıcı yizilgan Uyğur tarixi digərlərinin köpçiligi burmulangan, saxtılaşdırılgan yaramsız tarixlardır. Onlar, pəqət millətimizin ınını zəhərləb, milli iradisini sundurub, onun halakitini tizləşdiriş rolunu oynaydı xalas. Tariximizni muşu burmulaşlardan tazlab, Uyğur xalqının həqiqi tarixini yaratış, bizdən baş tartıb bulanmaydıqan burcumuz bulub qaldı. Tarix tədqiqatının həqiqi vəzibisi, kömülgən tarixini öz həqiqiti bilən yoruq dünyağı elib çıxışdır. Ötmüş adıllıq nuru bilən yorutulmağan millətinin parlaq kəlgüsü buluşu mümkün əməz. Uyğur xalqının azırqi, alakətlik əhvali, onun ətrafıdaki bəzi xalqlarının amiti bulmaqda. Uyğur xalqının qədimi bay mədəni mirasları, büyük mədəniyyət ərbabları və onlarının kəşfiyyatları başqalar tərpidən talan taraş qılınmaqda. Onlar özlərinin millət süpitidə peyda bulub, tarix səknisigi çıqqınıqa 5 əsrmi bolmığınıqa qarmasdın, özü peyda buluşdun 500 yıl burunqi Qaraxanilar dəvrige, 1000 yıl burunqi Köktürük dəvrige, 1500 yıl burunqi onlar dəvrige, hətta onundunmı ötüb 2000 yıl burunqi Turallar, yəni Saqlar dəvrige qol uzutub, aşı dəvrdiki mədəniyyətlərinin igisi biz dəb dava qılışmaqda. Biz kisb eytimiz ki, Uyğurlar terorist əməz, həm bulanmaydı. Əksicə, Xitayının özü dövlət terorizmi siyasını jürgüzüb, Uyğur xalqını öldürüb, qırğın qılıvatqan genosidlar, xalqara cinayətçilərdir. Şunundak Uyğurlar milli bölgünçilərmi əməz. Onlar Xitayının bir qeyriç yerini mi bilib alaman dəb tələb qılıvatqını yox. Allah özüge ata qılıb bərgən onu vətini, Şərqi Türkistanını tələb qılıvatıdı. Xitayının tüp məqsidi Uyğur xalqını yaman körüstüş arqılıq, qeyrindaş millətlər arısıqa zitliq silib, milli macera peyda qılış. Şunundan paydalınıb, otdır Asiyağı sınıb kirvilişdən ibarət. Xitay imperiyasının strategiyilik məqsidi, aldı bilən imperiya tərkvidiki Uyğur, Tibet, Mongol, Mancur qatarlıq millətlərini xən millətigi asmalasiya qılıb, jütüviliş. İkinci qədəmdə xoşna əllərgə qarda yumşaq və qatdıq vasitələrini işlətib, asta-asta onlarını Xitayının müstəmlikçisi aylandırış. Axırıda pütkül Yavru Asiyanı bisvilib, xən millətini bütün dünyaya hökmran qilishdən ibarət. Əgər dünya cəmaatçiliki, xalqara təşkilatlar və dünyadaki çoğun dövlətlər Xitayının dünyaya kəltürüvatqan xəvbini toğru tunub,
bu imperiyeni parçalap taşlaş arkalık bolğusi xavpning aldını almaydıgan bolsa, Xitay imperiyesi kelecekte pütkil insaniyetke nahayt çoğun balayı apet keltürüdü.